Salam, hörmətli abituriyentlər, Qarabağ xanlığı haqqında danışırıq. Qarabağ xanı Pənahəli bu xanlığın əsasını qoyur. Şəki mövzusundan bilirik ki, 1748-ci ildə deməli, Şəki və Şamaxın hücumuna məruz qalır Qarabağ, amma həmin o məşhur Bayat savaşında Qarabağ qalib gəlir. Pənahəli xanın dövründə Zəngəzur, Ərdəbil, Naxçıvan, Gəncə və İrəvan tabe edilir. Bayat savaşı haqqında danışdıq. Bir də Bayat qalası var. 1748-ci ildə Bayat qalasını tikdirir. 1751-ci ildə Şahbulaq qalasını və nəhayət sonuncu 1757-ci ildə Pənahabad qalasını inşa etdirir. Qarabağdakı xristian məlikliklər var idi. 5 Alban məlikliyi və biz onlara deyirik Xəmsə məliklikləri. Onlar mərkəzə tabe olmaq istəmirlər. Pənahəli xan onları mərkəzi hakimiyyətə tabe eləyir. 1757-ci ildə Məhəmməd Həsən xan Qacarın Qarabağa yürüşünü görürük. Xatın arxı döyüşü baş verir. Amma Qarabağ Qacara da tabe olmur. Və Məhəmməd Həsən xan Qacar məğlub edilir. Urmiyalı Fətəli xan Əfşara isə 1759-cu ildə ansız yakalanır. Yəni tabe olur. Xatırlayırsınızsa Cənub xanlıqlarında bu haqda danışmışdıq. Yalnız Urmiyalı Fətəli xan Əfşarın ölümündən sonra Qarabağ yenidən müstəqil olur. Qızılqaya xəyanətində iştirak eləyir. 1752-ci ildə Şəkiyə qarşı olan Qızılqaya xəyanətində. Həmçinin Şiraz qonaqlığında iştirak eləyir. 1763-cü ildə Urmiya xanlığına qarşı olan və o qonaqlıqda da ölür. Şiraz qonaqlığında Kərim xan Zənd Azərbaycan xanlarına güya qonaqlıq verir. Amma onları həbs eləyir. Həbsə atdırır və elə orada da Pənahəli ölür. Onun ölümündən sonra hakimiyyətə keçir İbrahim Xəlil xan. İbrahim Xəlil Avar xaqanlığı, Gürcü çarlığı, Şəki xanlığı ilə qohumluq əlaqəsi yaratmışdı. Şəki, Avar və Gürcü. Öz adamı Əsədullah bəy Təbriz xanlığında taxta çıxartmışdı. Təbrizdən başqa Naxçıvan, Qarabağ və Gəncə xanlıqlarını asılı hala salmışdır. Deməli, Naxçıvanı asılı hala salıb, Qaradağı asılı hala salıb və Gəncəni asılı hala salıb. Alban məlikliklərinin müqavimətinin qırılması da ona aiddir. Atası kimi o da Alban məliklərinə qarşı mübarizə aparıb və onları mərkəzi hakimiyyətə tabe edib. 1780-ci ildə Kartli Kaxede çarı 2-ci İrakli ilə birlikdə Gəncənin ərazisini bölüşdürürlər. Yəni, Gürcülər buradan girir Gəncəyə, Qarabağda buradan girir Gəncəyə və Gəncənin öz aralarında bölüşdürürlər. 1780-81-ci illərdə Qubalı Fətəli xanın Qarabağ üzərinə yürüşünü görürük. Lakin bu yürüşün qarşısı alınır. 1795-ci ildə Ağa Məhəmməd xan Qacarın Qarabağa yürüşünü görürük. Uğursuz olur. Amma nəhayət 1797-ci ildə Ağa Məhəmməd Şah Qacar Şuşanı tutur. Buna baxmayaraq o burada sui-qəsdlə öldürülür. Bundan sonra Qarabağ öz müstəqilliyini davam etdirməklə fəaliyyət göstərir. Yəni, Qacarın ölümü ilə Qarabağ nəfəs ala bilir İbrahim Xəlil. Amma 1805-ci ildə biz Şəki mövzusunda da bu haqda danışmışdıq. Kürəkçay müqaviləsi imzalanır Rusiya ilə və Qarabağ 1805-ci ildə Rusiya təbəliyini qəbul edir. Mehrəli xan isə sonuncu Qarabağ xanı idi. 1822-ci ildə Çar Rusiyası Qarabağ xanlığının daxili müstəqilliyinə son qoyaraq onu tamamilə ləğv edir. Belə, dəyərli yoldaşlar, Qarabağ xanlığı haqqında da qısa və eyni zamanda çox zəruri olan məlumatları sizin diqqətinizə çatdırdıq. İnşallah mövzuya yaxşı hazırlaşarsınız. İndi isə vəsaitimizdən dərsi daha ətraflı şəkildə öyrənək. Belə, hələlik.